Ağşəhərdə bir gecənin içində ağacları məhv eləyiblər. Süleyman Vəzirov küçəsində ağacların kütləvi kəsilməsi ilə bağlı araşdırma gedir. Saxlanılanlar var. Reportajımız da var. Bir neçə gün əvvələ qədər ərazidə bu cür yaşıl ağaclar mövcud idi. İndi isə bura tam boş və açıq vəziyyətdədir. Söhbət Xətai rayonu Süleyman Vəzirov küçəsində yerləşən bu ərazidən gedir. Deyilənlərə görə buradakı ağaclar ağır texnikalar vasitəsilə köklərindən çıxardılıb. Hadisədən sonra əraziyə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları cəlb olunub. Aparılan ilkin baxış zamanı yaşıllıqların qanunsuz şəkildə məhv edildiyi məlum olub. Araşdırma zamanı sözgedən ərazidə ağacların ağır texnika ilə məhv edildiyi müəyyən edilib, faktla bağlı akt tərtib olunub, təbiətə dəymiş ziyan məbləği cinayət tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi üçün toplanmış materiallar Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilməsi üçün hazırlanır. Məsələ ilə bağlı polis əməkdaşları da əraziyə cəlb olunub. Aparılan araşdırmalar nəticəsində fakt üzrə cinayət işi açılıb. Ağac kəsilməsi faktı üzrə Xətai rayon polis idarəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Həmin əməli törətməkdə şübhəli olan 2 nəfər saxlanılaraq məsuliyyətə cəlb olunub. Hazırda faktla bağlı istintaq tədbirləri davam etdirilir.